bu göy qurşağının altından keçib, onu ötə bilsəm lap bircə attım. Mən özüm bilərdim, nə arzulardım. Gülsəydi üzümə o nurlu səhər, bu qövsü güzeyin altından keçən ən böyük əhdinə yetər deyiblər. Bu tağlı körpünün yetdi rənginə bələnə-bələnə getməyim olsa, onu bircə attım ötməyim olsa, mən özüm bilərdim, nə arzulardım. Nə qədər yaxındır, nə qədər yaxın, elə bir əlimi uzatsam çatar. Mənim yetdi rəngli arzuma baxın. Deyəsən gedirəm arzuma doğru, deyəsən dəvələr, dağlar aşıram, deyəsən mənzilə yaxınlaşıram. Bu da son yoxuşlar, bu da enişlər, gedirəm qanımda ildırım işlər. Gedirəm qarşımda yol damar damar, dizlərim qançırdır, ayağım qabar. Kim arzu yolunda belə şərt qoyub? Bu şərtlər önündə bizi pərt qoyub. Gedirəm ayağım soyuqda, şehdə, gedirəm gözlərim qövsü güzehdə, bəlkə də çataram, bəlkə çatmaram. Qövsü güzehlər də bir himə bəddir. Ümidim, niyyətim, həvəsim tələs, ayağım, ürəyim, nəfəsim tələs, birdən görərəm ki, çəməndə şeyh yox, göylərin üzündə qövsü güzeh yox, onda bu əzabım yandırar məni, sonra istirabım yandırar məni. Bəlkə də bir addım atsam çataram, işıq sürətlə çatsam çataram. Bu tağlı körpünün altından keçib, onu ötə bilsəm lap bircə attım. Mən özüm bilərdim, nə arzulardım.